İran hakimiyyəti etiraz aksiyaları zamanı həlak olanların xatirəsinə 3 günlük matəm elan edib. Tasnim İnformasiya Agentliyi xəbər verir ki, İran prezidenti Məsud Pezeşkiyan qurbanların ölümü ilə bağlı dərin sarsıntı keçirdiyini bildirib. Kütləvi etiraz aksiyaları ilə paralel olaraq bugün İranda hakimiyyəti dəstəkləyənlərin əks aksiyası da keçiriləcək. Aksiyanın mesajı qiyamçıların və silahlı terrorçuların hərəkətlərinin pislənməsi olacaq. İranda etiraz aksiyaları artıq 2 həftədir ki, davam edir. Əvvəlcə Tehranın küçələrinə İran valyutasının dəyərindən düşməsinə etiraz edən mağaza satıcıları çıxmışdılar. Daha sonra onlara tələbələr qoşuldu və aksiya kütləvi etirazlara çevrildi. ABŞ-da yerləşən insan hüquqları müdafiəçiləri aktivlərinin İnformasiya Agentliyinin məlumatına görə İranda etiraz aksiyaları nəticəsində azı 533 nəfər həlak olub. Onlardan 490-ı aktivist, 48-i isə İranın təhlükəsizlik qüvvələrinin əməkdaşlarıdır. Təxminən 10.000 aktivist saxlanılıb. ABŞ-ın 66 beynəlxalq təşkilatdan çıxmaq qərarına dövlət katibi Marco Rubio'nun bəyanatı Tbilisidə müzakirə olunur. Hakim komanda bu addımı düzgün hesab edir və Gürcü arzusu Venesiya Komissiyasının Gürcüstana qarşı siyasi alət kimi istifadə edildiyini bildirir. Müxalifətin bir hissəsi bunu ABŞ-ın daxili işi sayır və vurğulayır ki, Gürcüstan Avropa İttifaqı üzvlüyünə can atır və beynəlxalq təşkilatların bir hissəsi olmalıdır. Marco Rubio'nun sözlərinə görə beynəlxalq sistem qeyri-şəffaf və səmərsiz təşkilatlarla yüklənib. O bildirib ki, ABŞ dünyadan üz döndərmir, sadəcə Trump administrasiyası qurumlardan real nəticələr tələb edir. Müxalifətin hansı planı var? Bu sual Gürcüstanın siyasi partiyalarında yenidən aktuallaşıb. Birlik təşəbbüsünün müəllifi bu dəfə yaxın vaxtlarda həbsdən çıxmış Zurab Girçi Caparidzedir. Girçi daha çox Azadlıq Partiyasının lideri qüvvələrin birləşdirilməsinin vacibliyindən danışır və məsləhətləşmələr apardığını təsdiqləyir. Bu məsləhətləşmələrdə Milli Hərəkat və Dəyişiklik naminə koalisiya iştirak edir. Milli Hərəkatın bəyanatına görə Gürcü arzusu hakimiyyətinə son qoymaq üçün vahid və effektiv addımlar atılması zəruridir. Lakin yeni birliyə kimlərin qoşulmaq istəyəcəyi hələlik məlum deyil. Hakim komanda isə əmindir ki, müxalifət bütün addımları xarici aktorların tapşırığına uyğun atır. Macaristanın baş naziri Viktor Orban bildirib ki, rəsmi Budapeşt Brüsselin tələbini rədd edir. Həmin tələbə görə Avropa İttifaqı növbəti 10 il ərzində Ukraynaya 800 milyard avro maliyyə yardımı ayırmalıdır. Onun sözlərinə görə bu yol Avropanı zəiflədir və iqtisadi böhrana aparır. Axaltsikhe meriyası tərəfindən təşkil edilən Gənclər Düşərgəsi Bakuriyəndə başa çatıb. Axaltsikhe Bələdiyyəsinin meri Varlam Tiklauri, 1-ci vitse-mer və şəhər bələdiyyəsinin sədri ilə birlikdə qış düşərgəsini ziyarət edib və Axaltsikhedən olan iştirakçılarla görüşüb. Yerli hökumət rəsmiləri müxalifət fəallıqlarda qalıb, şagirdləri mükafatlandırıblar. 2 günlük qış düşərgəsində 60 gənc iştirak edib.